Xəbər verildiyi kimi bugün Rus sülh məramlılarının komandanı Rüstəm Muradovun vasitəçiliyi ilə Gəncə psixiatrik xəstəxanasından qaçaraq sülh məramlıların məsuliyyət zonasına keçən və erməni separatçıları tərəfindən girov götürülən Cəmil Babayev geri qaytarılıb. Əvəzində isə Azərbaycan iki erməni əsiri verib. Axaras xəbər verir ki, Ermənistana qaytarılan erməni əsirlərinin kimliyi açıqlanıb. Onlar Artur Nalbəndiyan və Aramayis Taruziyandır. Zəruri olaraq qeyd edək ki, hər iki şəxsin Azərbaycanın dekabr ayında keçirdiyi antiterror əməliyyatı nəticəsində yaxalanan və Bakıda məhkəməsi keçirilən terrorçulara aidiyyatı yoxdur. Onlar 14 iyul 2021-ci ildə Qaragöl ətrafında ordumuza əsir düşmüşdülər. Erməni rəsmi mənbələri onların qatı duman səbəbindən azdığını və Azərbaycan sərhədlərinə daxil olduğunu bildirsə də, İyulda qatı duman məsələsi inandırıcı görünmürdü. Eyni zamanda Azərbaycan da faktla bağlı hər hansı açıqlama verməmişdi.